bizik də bu dəfə unudulmuş Novruz adətləri. Sosial şəbəkələr, bəzi televiziya verilişləri və seriallar əslində bizə nəyi təbliğ edir? Bəs biz qızıl orta həddi necə əldə etməliyik? Yazılmayan qanunlara əməl edərək 60 il bir yastığa baş qoyan Fənər nəni ilə Surxay baba möhkəm ailənin sirlərini bu biziyə danışdılar. Yox, mən kürüdüm kişi. Çox kürəməyə baxma. Balaca olmama baxma, yaman adam, odam yalan var. Mənlə bağlı da eləmirdi da. Əzələ bir odalı, bir gələ sonra keçir. Çox keçir. Maraqlıdır, nə üçün Novruz önü çərşənbələrdə və Novruzda tonqal qalanır? Və sonda ayrıca bir od çərşənbəsini qeyd etmək nəyə lazımdır? Əvvəla od, ateş, bəşəriyyət tarixində, onun yüksəliş mərhələlərində tayı bərabəri olmayan bir tapıntıdır. Elə ona görə də bu kəşfin fövqəliyi insanların düşüncəsində bir-birindən maraqlı, çoxsaylı miflərin, inan və ehtiqatların yaranmasına səbəb olub. Təsadüfü deyil ki, Azərbaycanda oda xoşbəxtlik, uğur bəxş eləyən hami canlı kimi baxılıb. Hər bir xalqın həyatında, məişətində çoxlu bayramlar var. Bu bayramlar hər biri öz mərasimlərinin, ayinlərinin, oyun və əyləncələrinin, tamaşalarının zənginliyi ilə seçilir, sevilir və məşhur olur. Sözsüz ki, Azərbaycan xalqının illiklə keçirdiyi belə bir bayram Novruzdur. Novruz insanları aydın və işıqlı sabaha, xoşbəxt gələcəyə çağırış bayramıdır. Nədənsə bizə elə gəlir ki, həyata keçirə bilmədiyimiz arzularımıza məhz bu bayramda qovuşacaq. Təsadüfü deyil ki, subay qızlar Novruz tonqalına bəxt açan sihirli bir qüvvə kimi baxırlar. Onların tonqal üstündən tullanarkən oxuduqları nəğmələrdən də bunu müşahidə etmək mümkündür. Ağrım, uğrum tökülsün, oda düşüb kül olsun, yansın, alov saçılsın, mənim baxtım açılsın. Seçmək və seçilmək böyük xoşbəxtlikdir. Məhz bu şəraiti gənclərə Novruz bayramı yaradırdı. Qalanan tonqal ətrafında bayramı qeyd edən subay oğlan və qızlar bu fürsətdən istifadə edərək taliyələrini birləşdirirdilər. Qadınlar, xüsusən cavan ərgən qızlar məhz bu vaxt pala baxdırmaqla, müxtəlif ayinləri icra etməklə qarşıdakı ildə həyatlarında baş verəcək dəyişikliyi, gələcək aqibətlərindəki yeniliyi öyrənməyə çalışırlar. İlaxır çərşənbənin maraqlı və məzmunlu ayinlərindən biri də qulaq falıdır. Hava qaralandan sonra niyyət tutanlar özləri ilə bir qap su, güzgü və açar götürüb qonşu qaplarına gedirlər. Xəlvətcə içəridə danışılan söz söhbətə qulaq asırlar. Hər şey yaxşı olacaq. Mən bu sözləri əbəs yerə demədim. Çünki qulaq falına çıxanlar eşitdikləri ilk sözləri ürəklərində tutduqları niyyətlə yazırlar. Əgər niyyətlə eşitdiyi sözlər arasında uyğunluq varsa, deməli arzu, istək də həyata keçəcək. Qulaq falına gedənlərin özləri ilə apardıqları su uğurlu yol, güzgü, işıqlı həyat. Açarsa, niyyət açan mənasını kəsb edir. Niyyətlərinin həyata keçəcəyini bilmək istəyən gənc qızlar bayram gecəsi iki almadan birinə nişan qoydular. Daha sonra niyyət tutulub, evdəkilərdən almalardan birinin götürülməsi istənilir. Əgər nişanlanmış alma götürülərsə, niyyət sahibi istəyinin baş tutacağına inanır. Yaxın aylarda ailə həyatı quracağını əvvəlcədən bilmək istəyən subay xanım özü ilə açar götürüb, evlərinin yaxınlığından keçən yola çıxır. Yol ayrıcı olan yerdən açarı sağ ayağının altına qoyub gözləyir. Yoldan ötənlərin danışıqlarından eşitdiyi ilk sözü ürəyində tutduğu niyyətlə tutuşdurur. Uyğunluq olduqda istəyinə çatacağına inanır. Novruz bayramının əsas xüsusiyyətlərindən biri də insanları həmrəyliyə, dostluğa və qardaşlığa dəvət etməsidir. Məhz bu səbəbə görə bu el mərasimində yaslı, təziyyəli ailələrin bayram tonqalı onların həyətlərində qonşuları tərəfindən yandırılırdı.
Həmin tonqalı alovlandırmaqla qonşular yaxınlarını itirmiş şəxsləri yastan çıxarırdılar. Çünki inanca görə bayramı kədərlə qarşılayanlar ili də qəmli notlarla başa vurarlar. Məhz bu addım Azərbaycanda qonşuluq əlaqələrinin möhkəmliyindən xəbər verir. Necə deyərlər, yaxın qonşu uzaq qohumdan daha yaxşıdır. Bu bayramda insanlar ailələrinin möhkəmliyini qorumaq, bəd nəzərdən hifz etmək üçün müxtəlif ayinləri həyata keçirirdilər. Belə ki, ailəli qadın bayram tonqalının üstünə üzərli yatıb deyirdi. Ocağıma əyri baxanın gözləri partlasın, özü yanıb çatlasın. Üzərliksən, havasan, min bir dərdə davasan, balama göz vuranın gözlərini ovasan. Üzərlik dama dama, ocaqdan götür sana, nəzəri bəd olanın gözləri odda yana. Novruz bayramının sayılan adətlərindən biri də qurşaq sallama yaxud papaq atmadır. Hə, Şampa, növbə sənindir, başla. Hey, salla. Şaba, yol verin, görək bir baxdığımıza nə çıxacaq. Ay kız, Bakisə, mən elə bilim sən göz atıb qapıdan görəcək. Bakı bacıdan baxır. İstək sevgi gecəsi adlanan Novruz axşamında cavan oğlanlar sevdikləri qızlar olan evlərə papaq içinə dəsmal qoyurdular. Qız və qızın valideynləri o saat mətləbi başa düşürdülər. Əgər bu işə razılıq varsa, dəsmalı qızın qoluna bağlayırlar. Əks təqdirdə isə papağa bayram nemətlərindən qoyub geri qaytarırlar. Gördüyümüz kimi Novruzda ailə həyatının qurulması, gələcək həyat yoldaşının seçimi, qurulan ailələrin möhkəmliyi xüsusi olaraq qeyd olunur. Eyni zamanda yenicə qurulan münasibətlərin yaxud alınmayan tanışlığın sirri də evdən kənara çıxmazdı. Bəs nə üçün bu adət ənənələr bugünkü günümüzdə assimilyasiyaya uğrayıb? Nəyə görə ailə tərbiyəsinin əsas qanunlar toplusu hesab olunan Novruz adətlərinə demək olar ki, riayət olunmur? El axsaqqalı, ziyalılar və bu sahəni araşdıran şəxslər keçmişdəki adət ənənələrimizin keçmişdə qalmasını böyük faciə hesab edirlər. Məhz bu səbəbə görə də hazırda Azərbaycanda uzun ömürlü ailələrin sayı durmadan azalır. Bunun qarşılığında isə hər il ölkəmizdə boşanan ailələrin sayı artan templə davam edir. Araşdırmalara görə hər il ölkəmizdə təxminən 5000 uşağın valideyni boşanır. Təbii ki, bu göstərici 9 milyonluq azərbaycanlılar üçün böyük rəqəmdir. Bəs qurulan ailələrin tez dağılmasına əsas səbəb nədir? Ziyalılar, yaşlı nəslin nümayəndələri və psixoloqlar müxtəlif arqumentlər gətirirlər. Amma əksəriyyət dərin tarixi köklərə malik adət ənənələrimizin itib batmasını ön plana çəkir. Cavan vaxtında qəşək tonqal qalıyırdı xanımız. Üstündən hoppanırdıq. Ondan sonra da yerləncə yasıb yekə çınarlarımız var idi kətdə. Yerləncədə yerlənirdi. O başa bu başa, başa bu başa. Sonra qızlar hamısı gedirdi qapı pısmağa. Gedirdik qapıları pısurduq. Ondan sonra gəlirdik, gedirdik çayın başına. Çöydün dibində durub çaydan diləyimizi istəyirdik. Axar sudan. Deyirdik hamını, hərəni öz arzusuna çatdırsın. Kim nə istəyir, has oğlan istəyir, onun adını çəkirdik. Oradan arzu istəyirdik sudan. Ondan sonra qayıdırdıq evə. Arzunuz gerçəkləşirdi? Gerçəkləşirdi. Gecə iynə atırdıq qava, istikanlara salırdıq. Üzük tulluyurduq gecə istikanların içində. Sabaha kimi yatmırdıq. Hamımız qızlar yığılıb bir evdə haqşıda gedirdik, yallı gedirdik. Oğlan adım Talıbdı, gündağlara doğubdu. Verdiyim üzüklər barmağımı boğubdu. Bunu deyib haqşıda hoppanırdıq hamımız. Yaxşı günlərimiz var idi. İndi o adətlər qalır. Az qalar, belə deyirəm az qalar. Heç kimə sirr deyil ki, hazırda qısa zaman çərçivəsində qurulan ailələr müxtəlif səbəblərdən, hətta bəhanələr üzündən tezliklə dağılır. Amma ailə qurmaq, yurt salmaq həmişə çətin olub. Hətta bu çətinliyi cütlüklər arasında münasibətlərə də aid etmək olar. Gözəl bir el sözümüz var. Tərəflərin biri od olanda digəri su olar. 60 il bir yastığa baş qoyan Fənər nənə ilə Surxay baba bəlkə də yazılmayan qanunlara əməl etdiklərinə görə möhkəm ailəyə sahib olublar. 10 övlad dünyaya gətirərək boya başa çatdıran cütlük cavanlara güzəştə getməyə məsləhət görür. Sevmişəm, onu da almışam. Özün sevmişsən. Bəli. 7 dənə oğlum var, 3 dənə qızım. 10 övlad. 23 dənə nəvəm var.
7 də nəticəm var. Nə istəyirsən, nə qutar. Olanlarım ham əskəri gedib gəlib. Allaha şükür ki, yaxşı da dolanır. Ölümdəki firmə təsərbətiyəm. Bir buranı qazıyırım mənə. Mən kürürdüm kişiyə. Çox kürəməyə baxma. Balacı olmama baxmayın, aman uzadam, odam yalan. Mənlə bağlı eləmirdi da, mənim rəyim partiydi, bu işi elə, bunu tez elə, bu odunu gəl. Az arxeyin, arxeyin. Bax, deyir odalov idim. Bu odalovla necə yola gedirdiniz? Əgər bir odalım, əgər sola keçir. Sola keçir. Nə var, qələş nədir? Özün qaçırmışdın. Yəni, sən nədən? Bu uşağın qabağının qaçma olmadı, uşaqların qabağından. Mehriban yaxşı şeydir. Nə olur olsun, ailədə gərək deşlik olsun. Gəlinin gəlinin yeri var, qızın qız yeri var, oğlun oğlu, hamısına gəl pərdə olsun. Yeddi gəlin getmişəm, toy eləmişəm, nə layaqda əsgərə yola salmışam. Gəlif ikisi yaralanıb, qoçası yox olub gəlif. Allahını çəkmişəm. Üçü yaralanıb, ikisi yaralanıb. Yeddi gəlin getmişəm. Hələ bizim pərdəmiz belə aç, belə qalır. Demişəm gəlinlər. Hələ mən gəlin öyə gəldim, mənim səsim çıxmadı, ağzımı yaşmağım qaynatımdan, qaynənəmdən salmadım. Məni bağışda, iki uşağım olunca mən qaynənəm, o da öyəydi. Pis zulüm vermişdim yetimə. Mən ondan danışmırdım. Bunun xalası əri ilə, xalası ilə, ondan bayısı ilə mən onu yaşmaq saxlayırdım. Deyədim, mən nə təhər olmuşam, baş ağırlıq olur. Siz də həylə qoyub qapıya adam yığar səsin, ondan sonrasını məndən içim. Allah səninlə də belə üzünə qələsin. Hələ də bu saati müəllimlərdə mənim uşaqlarımın çoban balası olmağına baxma, çöllərdə böyüyüb. Bir müəllim, Mürsəl müəllim öldü, dərələzdi idi, İravanı. Harada toyda olanda mənim uşaqlarımın sağlığına içirdi. Sən çoban balası olasan, çöllərdə böyüyəsən. Onda da işıq-mışıq yoxdur, lampa. Səni də tərbiyən anan atan qoysun, geçsin kətdə, bu. Sənin də tərbiyən həyli olsun, səsiniz eşitmədik, mənə düşər. Gəlinlər də hələ üzrə gəlib, ərti ilə bir əki qabaq-qabağa gəlmir. Bax, dərsən canıma ki, bax, Zahidin canı haqqı. Deyir, siz özünüz yaxşı gəlin olmuşsunuz, lan? Ərim yaxşı olmuşam, gəlinəmə də tərbiyə verdim, mənlə də yolu getmişəm, siz də elə gedim. Yataqda heyvanı kəstirirdim, uşağı məni bağışdı, uşağı bayalı balanı şəlirdim dalıma, yaxşı da yuxa yayanırdım, nəzik. Pişirirdim, başı orada qıraqda çörək qutaranda ötürdüm. Cəm deyincə yarın zadın kəvabı eləyirdim, ətəyilirdim, deyirdim, Zahid də balacaydı. Deyirdim, sürüm səni tutsun, məni bağışla. Bunu isti-isti yuxu ilə, bu quzunun ətin bir də bu kəvabı yuxanı apar Fənar nənəyə babana verir. Bilisi sürürdük onun qapısını. Onun da adı Fənar olub. Onun da adı Fənar olub, Ağdamlı qızıdır, bu Əhmətlidəndir. Hələ biz olmuşuq, nə deyim? Cuhama da çıxan həyə tərbiyə verir. O uşağa necə baxmışsınız? Bu yaylaqda, dağda? Dağda, zulümlə, yağışın bu doğranın içində, zulümlə. Ha eləyib o cəmaat durub, gecə yardan duranda dururdum, sadəcə asırdım. Yuxanı da bir muşovu pişirirdim. Dalıma şəllirdim uşaqıdı da, nəyə əsiz edək, kimi dağlayan. Dururdum, ha eləyib, işıqlanınca yuxanı qutardım. Ondan sonra da qayıdırdım, uşağı şəlliyim, malını sağırdım. Köməkləyən yox idi o sizə? Yox, onun qonşu oluranda, əl atanda da gəlib qonşunu çağırmayacaqdım, o gecəm günü baxdım, ayda köməkləyəm. Eşkili eylənirdin? Nə eləyim? Nə eləyim, nə eləyim? Ələ şara çıxdım. Adam bana geri eylənir. Hə. Siz necə, yoldaşınızdan razı idiniz cavan vaxtı? Mən də elə razı idim, dedim, mən bilsən, çox qoçaq olmuşam, səndən elə təmbəl olmamışam. Qoçaq yetim olur və başını sağlayan yetim olur. Yetələ yetim, yetim daş atır. Hə, yox, yaxşı yetim olur. Ölü yetim döyüldü, ölü yetim. Ölü yox. Yenə şükür. Öldə hər bir şey olar. Körək də olmaz, bət də olmaz. Gərək bunu... Qəbul eləyəsən də? Yoxsa əyə yoxdur, yoxdur. Bəs niyə indi eləmək, qəbul eləmək istəyir? İndi də nə bilim, elə burada baxıram, belə quruyub qallam. İndi ola çoxu, çoxu o kifinə deyir o. Elə boşanmaq eləmək. Haa, kefinlə. Pul yoxdur, çoxlu gələndə görürsən, yalaşdır. Bu da olmadır. Yəni, daha yaxşı yaşamaq istəyirəm. İndi yaxşıdır. Bax, bu 60 ildə bir-birinizə mehir salmışsınız. Ancaq. Ancaq, qızım, ancaq.
Bak indi bak bu yaşınızda özünüzü heç bir-birinizdən ayrı təsəvvür eləyə bilərsiniz. Yox, yox, yox. Sana deyirəm mən elə ağır olanda kişiniz romat girdə bilmirdi, ağlayırdı özünü. Bax seyirdi suvun gəldi, dərsən canımız aldı ki. Ağlayırdın Surxan. Ha, yaman ağlayırdı, dağmı. Niyə ağlayırdın? Çünki indi ölüm qismət olmasın. Ölüm haqdır da. Yani... Bak gəndə indi kızım, bilirsən, varsam bir şey deyil. Heç kimi Allah təala nə uşağı umud eləməsin. Yox, gəlinlərim yaxşıdır, amma yenə. Yox, ey, aynanın yeri heç bir şey verənməz. Heç bir şey. Başım ağrı deyirsən, başım ağrı. Qıçam ağrını deyirsən, deyirsən, onu gəlinə deyə bilmirsən. Ona görə ki, de, bu öləndən sonra da mən nəyə lazım? Heç. Müasir dövrün isə özünə məxsus kifayət qədər müasir tanışlıq üsulları var. Ali təhsil mərkəzləri, sosial şəbəkələr, mobil telefonlar və xalqa dırnaqarası evlilik dərsi keçən televiziya proqramları. Bu siyahını uzatmaq da olar. Əvvəla başlayaq sosial şəbəkələrdən. Avropa ölkələrində sosial şəbəkələrdə tanışlıq əksər hallarda evliliklə yekunlaşır. Ən əsası, Qərbdə bu tip münasibətlərə normal baxılır. Amma hər bir millətin əsrlərlə formalaşan psixologiyası var. Etiraf edək ki, ölkəmizdə internet vasitəsilə ailə həyatı quran azərbaycanlı cütlüklərə münasibət bir mənalı deyil. Belə ki, sosial şəbəkələrdə qızlarla müəyyən sosial münasibətlər yaradan oğlanların əksəriyyəti buna bir əyləncə kimi baxır. Əksər vaxtlarda isə bu cür münasibətlərin dərinləşməsi ciddi fəsadlara səbəb olur. Buna misal olaraq sizə yaxın günlərdə Kürdəmir rayonunda 3 yeniyetmə qızın internetdən başlayan macəralarının necə yekunlaşdığını xatırlatmaq kifayət edər. Əslində, bu kimi faktlar ən qədərdir. Psixoloqlar da internet vasitəsilə qurulan münasibətləri uzunömürlü hesab etmirlər. Onların fikrincə, Azərbaycanda əksər ailələr valideynlərin məsləhəti ilə yaxud qohumluq əlaqələri əsasında qurulur. Cütlüklər arasında sevgi olmadığı halda belə bu cür ailələr daha möhkəm olur. Bu da faktdır ki, adət-ənənələrimizin unudulmasında, gənc nəslin tərbiyələnməsində bəzi televiziya proqramlarının da dırnaqarası fəaliyyəti var. Belə ki, 9 milyonluq əhalisi olan bir ölkədə iki evlilik proqramının yayımlanması əslində normal hal hesab olunmamalıdır. Qeyd edək ki, həmin proqramların iştirakçılarının intellektual səviyyəsi və dünya görüşü əksər vaxtlarda yüksək səviyyədə olmur. Hətta bəzən özünü əqli cəhətdən idarə edə bilməyənlər də canlı yayımda tamaşaçıların qarşısında gülünc obyektinə çevrilirlər. Yox, bağışlayın, mən oğluma hələ qız deməmişəm. 19-22 yaş arasında qız uşağı olsun. Onu da görmək istəmirəm. Allah xeyrəsində baxsın deyəsin. Mən bu söz demişəmsə, özüm qəbul edirəm onu. Aha. Anamın sözünü özüm saxlayacağım. Lazım deyil. Mənə ev məsələsi lazım deyil. Özümü imkanımla saxlaya bilərəm mən. Oradan xeyr. Sən qız alırsan qız al, qatın. Mənə bəsdi bu. Tapdım mən yarım. Xeyr, lazım deyil. Sevgimi tapacağım burada. Xeyr. Mənə bəsdi, xeyr. Xanım, sizin qızınız var? Kızım var, et deyelim. Ay, sen bir dakika, bir dakika. Vaxt gelende özünüz peşman olacaktı. Ben oğlu da... Oğlana demişim dedim, bak tamam. Peşman, ben de... Ən dəhşətlisi isə odur ki, bu tip verilişləri insanlara Azərbaycanın qədim adət ənənəsi adı altında sırayırlar. Bu da həyata yenicə müstəqil addım atan və yaxud dünya görüşü məhdud olan gənclərimizin psixologiyasına mənfi təsir göstərir. Buna misal olaraq qeyd edək ki, sözü gedən proqramlarda dəfələrlə xoşa gəlməz, qeyri-etik və milli mənəvi ruhumuza uyğun olmayan olaylar baş verib. Məsələn, indi təqdim edəcəyimiz fraqmentdə iştirakçının gələcək qaynatası ilə necə kobud davrandığını şahid olacaqsınız.
Bəli. Nəyə görə hardadır? Bilirsən nəyə üstə getdi? Bilirsən yox, necə təhlibəsizsən sən? Mən ona görə necə? Mənim qardaşımla nəyə görə təhlibdə söhbət edə bilirdin? Deyirdin ki, yox, bilirsiniz. Deyirdi toyda, toy günü sən qardaşına oturub söhbət edəyəm. Mənim qardaşım onu neynəmişdi, gəlib o toy günü dava salıncadı orada. Yox, o hələ gələcəkdir, Natik. O olacaq, olmayacaq, o cəbəli deyil. Səbəbi nədir? Qardaşım evdə qoşduna evirə, qardaşım deyilsin. Ay, Natik, toy hələ olmuyor, bey, hələ olacaq bir şey sən danışırsan. Bunlar istəyirlər, bunlar istəyirlər mənim üstündə asaqqalıq eləyə. Opsiyacın hələ üstündə asaqqalıq eləyə. Ay, biz asaqqalıqdan danışmırıq, biz ondan danışmırıq, sən qızı zaksa salmırsan. Sən qızı zaksa salmırsan, ona danışmırıq. Bunlar qabaq, mən asaqqalıq oldu, dalaşmışdım valideynim üstündə. Sizə görə dalaşmışdım da valideynim. Niyə dalaşmışdınız ki? Nə problem var idi? Sağa görə valideynim üstündə, sənin üstündən gəldim dalaşdım da. Ha, xoşundu, gəlmə mənim qapıma. İş qız da sağa vermirəm, gedişim ona. Gəlirsən bizə. Əlavə edək ki, bu tip verilişlərdə adət-ənənələrimiz tamamilə fərqli istiqamətdə təbliğ olunur. Məsələn, evlilik proqramlarında bəzən atası öz qızını studiyaya ailə həyatı qurmaq üçün gətirir. Hətta verilişə gələn, oradakı iştirakçı oğlanı bəyənən ata öz qızına ər seçir. Deyirlər ki, atası Fəridəni qoymur tanımağa bir-birini. Zəng etməyə, gezməyə. Mən özüm şəxsən Namikə demişəm. Zəng də et, ev nömrəmi də vermişəm, mobil nömrəmi də vermişəm. Demişəm, tək olmaz. Vüqar, yoldaşı, sən, mənim qızım, dördünüz çıxın şəhərə gezin, bulvara gedin. Bundan artıq ata necə buraxmalıdır? İndan Allah, o sizin hərəkətlərinizdə fəxr edir ki, onun yaxşı ki, atası böyür. Bəli, mən demişəm, tanımalıdır. Üç ay, mən daha şey, o günləri bayırda biz gedəndə, mən də 6 ay vaxt verdim onlara. Dedim, 6 ay tanıyın bir-birinizi, eybi yoxdur. Gezin, dolanın, bir-birinizin xəsiyyətini öyrənin. Zəng et evimə Namik, bəlkə deməmişəm. Demişəm mən. Mən bunu atqaz eləmirəm. Əlbəttə, əlbəttə. Bir düzdür, qısqanc atayam. Amma ki, mən bunu atqaz eləmirəm. Əgər mən seçmişəm Namiki, mən qızımı çıxartmışam bu studiyaya. Mən bunu eləməliyəm. Əlinin papağını vəli qoysa başına, bir qurunun oduna yandı neçə yaşımız. Papaq nədir dedilər, təki məcməylərdə, papaq kimi tikəlsin qulovumuz, aşımız. Papaq nədir? O bizim atamız, qardaşımız. Fələyin qafazından papaq getsə xirtdəyə, vay o gündən papağı dikətməyə başımız. Baş qurbandır papağa, papaq başdan ucadır, sağ ikən papağımız, öləndə başdaşımız. Digər xoşa gəlməyən və adət-ənənələrimizlə uyğunluq təşkil etməyən məqam qızların oğlanlara elçi düşüb, onları studiyaya dəvət etmələridir. Demək, belə məlum olur ki, Aygül xanım, Seymur bəyə. Aygül xanım, bəli, Seymur bəyə elçi düşüb. Çox gözəl. Adınız görsənsin, Aygül xanım. Və Aygül xanım indi özü haqqında danışacaq. Elə danışacaq ki, Seymur bəyin orada ürəyə geçsin. Doğrudan. Buyur Aygün, haradan gəlmişsiniz? Qeyd edək ki, belə proqramlarda dəfələrlə ailə həyatı quran cütlüklər çox keçməmiş qalmaqalı şəkildə ayrılıblar. Ən acınacaqlısı isə odur ki, bu tip verilişlərdə ailə həyatı quran və sonradan boşanan insanların şəxsi həyatı ictimailəşdirilir. Eyni zamanda milli mənəvi ruhumuzu əks etdirən, qədim tarixi köklərə bağlı olan bir sıra evlilik adətlərimizin üstündən xətt çəkilir. Maraqlıdır. Görəsən, İsmail Şıxlının Dəli Kür əsərindəki Cahandar ağa indi yaşasaydı, qızının yaxud bacısının efirdə ərə getməsinə razı olardımı? Çıx bayra! Televiziya proqramları ilə yanaşı, bəzi əcnəbi seriallarda qəhrəmanların davranışı və ssenariləşdirilən ailə dramları da gənc nəsli düzgün tərəfə istiqamətləndirmir. Məsələn,
serialların birində oğlun nəsil artırma qabiliyyətinin olmadığını bilən ana öz gəlininə hamilə qalması üçün ikinci bir şəxsin seçilməsini təklif edir. Özü də bu serial axşam saat 7-dən sonra, yəni ailə üzvlərindən hər bir kəsin televiziya qarşısında əyləşdiyi bir vaxtda yayımlanır. Maraqlıdır ki, sözü gedən serial baxımlılığına görə reyting cədvəlində ön sıralarda yer alır. Ümumilikdə indiki seriallarda oğlanın öz baldızına vurulması yaxud ailəli olan yaxın qohumların sevgi macərası açıq-aşkar təbliğ olunur. İndi yayımlanan teleseriallarda boşanmaq və evlənmək məsələlərini o qədər cılızlaşdırıblar ki, tamaşaçıya ayrılmaq və tanış olmaq çox adi gəlir. Deyirlər göz gördüyünə inanar. Bu prinsipə sadiq qalan bəzi insanlar verilişlərdə və seriallarda nümayiş olunan ənənələri öz həyatlarında tətbiq edirlər. Statistik rəqəmlərə görə son 5 ildə Azərbaycanda boşananların sayı 3 dəfə artıb. Başqa sözlə desək, indi ailə həyatı quranların 20-25% çox keçmədən ayrılır. Bax budur, bəzi serialların və televiziya proqramlarının yaratdığı fəsadın acı nəticəsi. Deyə bilərsiniz ki, filmlər dövrün güzgüsüdür. Həyatda nə baş verirsə, o da lentə alınır. Amma unutmayaq ki, həyatda olan hər bir olayı sadə lövhcəsinə çəkmək və nümayiş etdirmək də düzgün deyil. Çünki böyüklə kiçik, valideynlə övlad, ərlə arvad arasında olan pərdə aradan götürülməməlidir. Deməli, hər bir şey öz çərçivəsində və yaxud öz qədərində daha gözəldir. Təxminən 30-40 il bundan əvvəl çəkilən filmlərimizdə isə saf duyğular əsasında qurulan sevgi münasibəti nümayiş olunmaqla yanaşı, həm də təbliğ olunurdu. Gülsüm, mənəm, eşidirsən? Harada qalmışsan, insafsız. Az qalır səhər açılsın. Mən də oturub gözləyirəm, deyirəm. Görsən nə oldu? İncimə Gülsüm, dostların xətrini dəyənmədim. Ayrılıb gələnmədim. Qurban olum incimə. Keçdə günahımdan. Hə? O zəhrimarı dilindən vurma, yaxşı? Yaxşı. Bir də elə yerlərə getmə. Baş üstə Gülsüm. Getmərəm. Ancaq qoy elçiləri tez göndərim. Yoxsa bir gün hasara uçurub, dağdıram səhər durub. Görərsiniz ki, qalmışsınız çırın ortasında. Vallahi sən dəli olmasan. Hələ birini də salmasan da ona. Ona baxanda adamın ürəyi sıxılır. Gülsüm, onda sən oyna. Ürəyimiz biraz açılsın, hə? Bizim tüm hanımları da. Qədər əvvəl elçilik məsələsini vurğuladıq. Belə ki, yazılmayan qanunlara əsasən elçilik xüsusi bir mərasim olaraq seçilmiş el axsaqqalları tərəfindən həyata keçirilməlidir. Xeyir dua ver cavanlara. Ana qızına tax, ata qızına baxt verər. Od qalar köz olar. Qız qalar söz olar. Qızı verərsən, özünə oğul qazanarsan. Dağına bax bezini al, atasına bax qızını al. Qız qızıl alma, qızı gözdən salma. İllər ötür, zaman dəyişir. Bizim iradəmizdən asılı olmayaraq, yenilik hər an həyatımıza müdaxilə edir. Biz onun əsirinə çevrilirik. Amma məkan və zaman fərqindən asılı olmayaraq, biz xoşbəxtliyi kənarda yox, öz daxilimizdə axtarıb ona sahib çıxmalıyıq.
Əslində Novruz xoşbəxt gələcəyə ümid bayramıdır. Uğursuz talelərin yenidən həyata dönməsidir. Novruzda təkcə təbiət oyanmır. Eyni zamanda insanın ruhu canlanır. Deyirlər, sağlam bədəndə sağlam ruh olan. Məhz sağlam insanlardan sağlam ailələr qurulur. Sağlam ailələrsə möhkəm dövlətin təməli hesab edilir. Çünki dövlətin rifahı, gələcəyi məhz sağlam ailələrdən asılıdır. Yetər ki, bu ailələrin təməli uğur, xoşbəxtlik rəmzi hesab olunan ocaq ətrafında qoyulsun. Gəl oğul, qalx uca dağın başına üç tonqal qala. Bir tonqal qalayanda elimiz şənliyə toplaşır. İki tonqal qalayanda basqınlardan qorunmağa yığışır. O indi üç tonqal görəndə hamı cütlə xışla gəlsin, bilsinlər ki, işləməyə gəlirlər. İşimiz avan, torpağımız bərəkətli olsun. Çağlayıb axan sularımız qurumasın, qanadlarımız qırılmasın. Uca dağın ocaqları həmişə yanar dursun.